Xəzər rayonunda dələduzluq edən makler Azər Cəbrayilov həbs edilib. Onun barəsində mülkiyyət istifadə və ya icarə hüququ olmadan neft sənayesinə aid torpaq sahələrində özbaşına tikinti işləri apardığına görə cinayət işi başlanılıb. Qeyd edək ki, Azər Cəbrayilovun qanunsuz əməlləri barədə mətbuatda da geniş araşdırmalara yer verilib. O, Maşdağa və Buzovnada Sokara məxsus torpaqları zəbt edib, tikinti işləri aparması ilə gündəmə gəlib. Azər Cəbrayilov neft quyularının yaxınlığında qanunsuz tikdiyi evləri daha sonra müxtəlif şəxslərə satıb. Sakinlərinin dediyinə görə Azər Cəbrayilovla Səkhar əməkdaşları arasında bir neçə dəfə qarşıdurma da yaranıb. O ətrafına topladığı şəxslə Tağıyev adına neft-qaz çıxarma idarəsinin əməkdaşlarına və mühafizəçilərə hücum çəkərək tikinti işlərinin qarşısının alınması üçün görülən tədbirlərə mane olub. Azər Cəbrayilov qanunsuz tikinti işlərini başa çatdırmaq üçün özünü Qaraqabğ qazısı adlandıran saxtakar qruplaşma ilə də əlaqəyə girib. O, pul müqabilində həmin şəxslərdən tikintiyə müdaxilə olunmasın qarşısını almağı təklif edib. Sakinlərin dediyinə görə Azər Cəbrayilov neft quyularının yaxınlığında tikdiyi evləri satmaq üçün bir çox ailələrə yalan vədlər verir. Məsələn, yaxınlıqdakı neft quyusu işləmir, yaxud bir neçə ay sonra həmin neft quyusu söküləcək, bu ərazilər abadlaşdırılacaq və s. Təbii ki, bunların heç biri gerçəkləşməyib və hazırda bir çox ailə neft quyularının ətrafında təhlükəli, normal yaşayış üçün heç bir şəraiti olmayan ifunət qoxulu ərazilərdə yaşamğa məcbur qalıb. Qeyd edək ki, Azər Cəbrayilovun zəbt edib tikinti işləri apardığı mədən ərazilərində yeni neft quyularının qazılması planlaşdırılsa da, həmin ərazilərdə kütləvi məskunlaşma olduğundan Bu işləri icra etmək mümkün deyil.